Millət vəkili Həsən Ruhanini 12-ci prezident seçkilərində növbəti dəfə qələbə qazandığına görə təbrik edərək, yeni nazirlər kabinetinin formalaşması ərəfəsində bir neçə məsələni xatırladıb. Həzrətpurun xatırlatdığı məsələlərdən biri də azərbaycanlı müdirlərdən nazirlər kabinetində istifadə olunması məsələsidir. Millət vəkili prezidentdən ölkə idarəçiliyində gənc və qadın kadrlardan da istifadə etməsini xahiş edib. O bildirib ki, prezident seçkiləri ərəfəsində gələcək hökumətdə qadın və gənclərdən istifadə edilməsi ilə bağlı tələblərə şahid olublar. Bugün bir çox Avropa ölkələrində, hətta bölgədə inkişafda olan bəzi ölkələrdə belə gənclərdən ən yüksək postlarda, məsələn, nazir və ya nazir müavini kimi istifadə olunur. Xahiş olunur ki, Ruhani də ölkənin inkişafı naminə gənclərdən ən yüksək postlarda istifadə etsin və onlara müşavir, gənc yardımçı kimi formal vəzifələr verməklə kifayətlənməsin. Qadınlar da İran toplumunun ən cəsarətli, nəcib və bacarıqlı üzvləri kimi ölkə idarəçiliyinin ən yüksək postlarında təmsil olmağa layiqdirlər. Bu cəmiyyətin yarısı müsəlman qadınlardan ibarətdir. Onların arasında yüksək elmə sahib olan çox sayda məsuliyyətli qadınlar var. Qadınlar sübut ediblər ki, onlara bir vəzifə verilirsə, onu yüksək səviyyədə yerinə yetirirlər. Həzrətpur prezidentə ünvanladığı məktubun sonunda qövmlər məsələsinə xüsusi diqqət çəkib.